Savalan qəsəbəsində 3 otaqlı 2 sot torpaq sahəsində inşa olunan həyət evi satışa çıxıb. Hörmətli izləyicilər, evin bütün kommunal xəttləri çəkilib. Su, qaz, işıq daimidir. Kombi sistemi çəkilib. Gir yaşa evdir yəni. Mətbəx mebeli də var. Daxil olaq evə. Evin sənədi çıxarışdır. Bu bir yataq otağıdır. Digər yataq otağına keçək. Bütün aksesuarlar da quraşdırılıb hamamda. Hazır vəziyyətdədir. İzləmədə qalın, belə yaxşı evlərimiz hələ çox olacaq.